Qeyri-əhali abonentlərinin enerji təchizatı şəbəkəsinə qoşulması üçün müraciət forması. Sistemə daxil olduqdan sonra müraciət formasında aşağıdakı qaydalar doldurulmalıdır. Sistem digər dövlət orqanları ilə inteqrasiyada olduğu üçün portala daxil olduğumuzda şəxsiyyət vəsiqəsi və ümumi məlumatları avtomatik olaraq doldurulur. Daha sonra müəssisənin fəaliyyətinə uyğun olaraq kateqoriya, işin icra müddəti, tələb olunan faz və tələb olunan güc portal üzərindən seçilərək hesabla düyməsi sıxılmalıdır. Yeni açılan xanada sahibkarın ödəyəcəyi məbləğ əks olunur. Obyekt məlumatları bölməsində rayon seçərək, əgər müraciət edən şəxsin çıxarışı varsa, reyster və qeydiyyat nömrəsini əlavə etdikdən sonra davam düyməsi sıxılır. Müraciət Azərşıq Səhmdar Cəmiyyətinin coğrafi informasiya sisteminə inteqrasiya edilir və güc mərkəzi ilə obyekt arasındakı məsafə avtomatik olaraq portala daxil olur. Son olaraq sahibkar əlaqə məlumatları bölməsində mobil nömrəsini və elektron poçt ünvanını qeyd edir və müraciəti göndər düyməsini sıxır. Elektron müraciət Azərşıq Səhmdar Cəmiyyətinin müvafiq qeydiyyat bölməsinə göndərilir. Qoşulma haqqını ekranda görünən pəncərədə ödəyə bilərsiniz. Müraciət edən şəxsin obyektinin çıxarışı olmadıqda çıxarış yoxdur düyməsi sıxılır. Obyektlə bağlı sənədlər sistemə yüklənir. Sistemə sənədlər PDF formatında maksimum 2 MB olmaqla qəbul olunur. Bu zaman abonentdən ödəniş tələb olunmur və 3 iş gün ərzində abonentin qeyd etdiyi mobil nömrəyə hesablanmış qiymət və ödəmə linki təqdim olunur. Qeyri-əhali abonentinin olduğu məkanı tərk etmədən elektron formada obyektini enerji təchizat şəbəkəsinə qoşmaq üçün hazırlanan bu təlimat vətəndaşlarımızın maarifləndirilməsinə və qoşulmanın daha rahat əlçatan olmasına hesablanıb.